Kırılgan kazanmadan bir kendi aşırı aşırıma alamadı. Ne könül eskün şarabı, eyledim aslan seni. Şükür olsun o kubaya yetin ki ustan seni. Sırını verme her zayya elde dayan eziyen yaksı kuyu yaman sürme. Ellerde aslan seni. Thank you.
Ya, yanık şeremden dediniz. O vakti şerem diyerler ki, korsara kendine çatmıştı. Bahçanın başında oturmuştu. Gördü ki, bir dəstə kızlar sihir edir. Dedi, ey dili qafil, ey mən yaradan Allah. Məni buzuruma saran Allah. Keşkə mənim əsli xanım da burada olaydı. Sən demə, əsli xanım kızlarla keş deyir, keş deyir. Ancaq əsli xanım demişdi, kızlar, biz sağ tərtədən, sil tərtədən olsaq, ki mənim yanıma getir, mənim yanıma getirməlisin. Onun üçün kızların bir vaxtı gördü ki, bahçanın başında bir cavan oğlan əlində sans dayanır. İki dənə kəniz yolladı, kərəmi gətirdilər, məhəbbət gözdə olardı, gözlə baxdı, baxdı ki, bu kərəmdir. Kərəm də Əsilxanı tanıdı, kərəm Əsilxanın ürəkdən çox acıdı ki, ey dil qatil, gör mənim üstümdə kərəm nələr çəkir. Öldürü tanışlıq verməmək üçün, çıxartdı bir qədər pul, aşıq bizim aşıqlar belə geyinir. Amma bu pulu özüm üçün bir dəst libas edir. Orada Kərəmin ürəyi qubarlandı, yanıq Kərəm üstü yox, ruhani üstündə. Həyat mana zəhər libas çərdi, indi üryan qaldım əslim kül mana. Çox oynayıb da şu qaş ilə əllərim, lazım deyil, o verdiyim pul mana. Əsil xanımın əlləri titrədi, Kərəm sözün davamını elədi, görək nə deyir, biz deyək siz də şad olun. Gözəl xanımız, qonağımız oğlanın, niyə belə bir üçlülük yerə səhərdim? O da qızlar, bunlar asır.
kaldı bedenim. Ben ölen daşımlar çerçevenim. Çaran diğer yada düştü vetenim. Denedim yoktu gösteren yolmana. Sağ olun başkanım.